Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Bura mənzilin giriş qapısıdır. Girişdə şkaf yığmağa yerimiz də var. Mənzilimiz Bravo marketin arxasında yerləşir. Sanitar qovşağı bir yerdədir. 6 mərtəbəli binanın birinci mərtəbəsində 2 otaq, ümumi sahəsi 68 kvadrat metrdir. Mənzilin yataq otağıdır. Qupçalı mənzildir. Qiymət 85 min manat təşkil edir. Əla qiymətdir. Telefonda qiymət danışılmır. Mənzilə baxandan sonra yerində qiymət danışmaq mümkündür. Mənzilin iki eyvanı var. Eyvanlar dəmir barmaqlıqlarla bağlanıb. Mənzilimizin zalıdır. Mənzilimiz Qupçalıdır. Qiymət 85 min manat. Mənzil təcili satılır, əla qiymətə satılır. Burada mənzilimizin mətbəx hissəsi. Burada da eyvan var. Parka yaxın binadır. Bravo marketin arxasında yerləşir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.